əslində bunu vətən müharibəsində qələbəmizdən sonra gözə görünməz cəhbələrdə davam edən müharibənin tərkib hissəsi sayırıq. Faktiki olaraq heç bu dayanmayıb, yəni bir gün də ara verməyibdir. Ona görə də Azərbaycanın dəyərli insanlarını sadəcə terrorla aradan götürmək mümkün olmayacaq. Bu cinayəti törədənlərin başlıca məqsədləri Azərbaycanın dəyərli insanlarını ortadan götürmək, hakimiyyət orqanlarında qorxu yaratmaq və siyasi senzuralar meydana gətirməkdir. Bu fikirləri Kanal 13-ə müsahibəsi zaman deputat Zahid Oruc, Fazil Mustafayevə qarşı silahlı hücuma münasibət bildirərkən deyib. Heç şübhəsiz ki, bu terrorun sifarişçiləri, icraçıları və məqsədləri hüquq mühafizə orqanları tərəfindən aşkar olunacaq deyə o bildirib. Dediyimiz kimi, bu 7-8 güllənin atılması, təbii ki, bunu daha ciddi ekspertizalar dəyərləndirəcəkdir vəziyyət necədir və onun çiynindən və ayağından yaralandığı söylənilir. İndi bildiyiniz kimi dövlətin ən mühüm rəhbər şəxsləri buradadır. Fazil Mustafanın həyatının qorunması üçün bütün tibbi əməliyyatlar həyata keçirilir. İnsanların da gördüyünüz kimi ona rəğbəti bu cür axşamın, yəni artıq gecənin bu vaxtında insanların bura axın etməsi ilə də görünür. Hər kəs bunu bütün məkanlarda narahatlıqlarla ifadə edirlər. Düşünürəm ki, bu qətiyyən kimlərsə 90-cı illərlə paralellər apararkən ki, o dövrdə də dövlətə qarşı qəsdlər bu cür siyasi terrorlarla, məhz siyasi terrorlarla, çünki bunu mütləq ayırmaq lazımdır, müşayiət olunurdu. Həm də o dövrdə Qarabağ müharibəsindən müəyyən qədər silah kütlələri insanların əlinə dağılmışdı və o silahlarla kimlərsə daxildə müxtəlif qəsdləri həyata keçirirdilər. Düşünmürəm ki, o qədər silah 2-ci Qarabağ müharibəsindən insanlara dağılmış ola, səpələnmiş ola. Dövlətin bu məsələyə güclü bir kontrolu var. O yüzdən heç şübhəsiz ki, bu terrorun sifarişçiləri, onun icraçıları və məqsədləri tamam faş olunacaqdır. Amma bunun ən başlıca məsələsi Azərbaycanın dəyərli insanlarını ortadan götürmək, dövlət elitasında, hakimiyyət orqanlarında bir xof və qorxu yaratmaq, siyasi senzurlar meydana gətirmək, hər kəs öz evinin ətrafında, yaxın çevrəsində qorxsun deyə bir ideologiyanı, bir məfkürəni, bir düşüncəni, bir atmosferi cəmiyyətdə bərqərar eləmək istəyirlərsə, düşünürəm ki, bunlar alınmayacaq. Azərbaycan çox ağır mərhələlərdən keçibdir və biz əslində bunu vətən müharibəsində qələbəmizdən sonra gözə görünməz cəhbələrdə davam edən müharibənin tərkib hissəsi sayırıq. Faktiki olaraq heç bu dayanmayıb, yəni bir gün də ara verməyibdir. Ona görə də Azərbaycanın dəyərli insanlarını sadəcə terrorla aradan götürmək mümkün olmayacaq.